Son dönəmlər ən çox eşitdiyimiz qəfil ölümlərdən danışmaq istəyirəm. Yaş həddi də demək olar dəyişib. Məktəbli var, yaşlı var, cavan var, tələbəsi var. Bəs bu qəfil ölümlərin kökündə nə dayanır? Biz bu barədə kardioloq Rasim Məhərəmovla danışacağıq Kraton klinikasında. Vaxtınız xeyirli olsun, Tural bəy. Biz ani ölümlərdən bəhs etmişkən, xəstəlikdən baş verən ani ölümlərdən bəhs edəcəyik. Yəni, bütün dünya statistikasında xəstəlikdən baş verən ölümlərin böyük əksər faizi ürək-damar xəstəliklərinin payına düşdüyünü artıq bilirik. Bəli. Bunların içində də tamaşaçılarımıza, izləyicilərimizə aydın olsun deyə ən bariz tanınmış ağırlaşma məhz miokard infarktıdır. Miokard infarktı keçirən hər bir kəs ani ölümlə dünyasını dəyişəcəkmi və ya belə bir statistika varmı? Xeyr. Bəs kimlərdə söhbət gedir, kimlərə şamil olunur? Bir qrup pasiyent kütləsi var və çox geniş bir kontingentdir onlar, şəkərli diabetdən əziyyət çəkənlər, şəkər xəstələri. Hər şəkər xəstəsinə şamil edilmir. 10 il və ondan daha yüksək müddətdə kontrolsuz, nəzarətsiz, yəni pəhrizinə diqqət yetirməyən, dərmanlarını vaxtı-vaxtında qəbul etməyən, həkim kontrolunda zamanında gəlməyən şəkər xəstələrinə söhbət gedir ki, onlarda ürək-damar mənşəli ani ölümlərlə nəticələnə bilir, əfsuslar olsun ki. Bunun səbəbi nədir? Digərlərindən fərqli olaraq şəkərli diabet xəstələrində diabetik neyropatiya dediyimiz sinir uclarının iltihaba uğraması baş verir ki, bu da sinir həssaslığını azaldır və pasiyent infarkt ağrısını sadəcə hiss etmir. İnfarkt baş verir, amma ağrı hiss olunur. Aynen. Buna lazımı tədbir zamanında görülmədiyi üçün məhz ani ölümlər nəticələnə bilir.